Zaqatala sakini Bakıda oğurluq edib. Yaşadığı rayonda oğurluq etdi, ancaq özünü ələ vermədi. Hətta müxtəlif vaxtlarda paytaxt Bakıda da bir neçə dəfə peşəkarcasına quldurluq edərək vətəndaşlara müxtəlif miqdarda ziyan vurdu. Zaqatala rayon Muxar kənd sakini 25 yaşlı Elçin Sabiroğlu Rəşidovu Nərimanov rayon polis idarəsinin əməkdaşları Vaqif Hüseynovu müraciət əsasında saxlayıblar. Qapıdan arxadan. Qapını sındırıb girdi. Plastik qapı idi, itələdim, açıldı. 9 Mart 2018-ci ildə Rəşidov Elçin Sabiroğlu şübhəli şəxsində tutulmuş. 10 Mart 2018-ci il tarixdə Rəşidov Elçin Sabiroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3 və 177.2.4-cü maddələrlə təqsirləndirilən şəxsinə cəlb edilərək barəsində həmin tarixdə Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Elçin Rəşidov, Vaqif Hüseynov və məxsus Nərimanov rayonu Fətəli xan Xoyski küçəsi EV138 A-da fəaliyyət göstərən Topaz Mərc oyunları salonundan 6 ədəd televizor, 2 ədəd kompüter və 200 manata yaxın pul oğurlayaraq ona külli miqdarda ziyan vurub. Hətta oğurladıqları televizor və kompüterin bir neçəsini satsa da, digərlərini öz halal malı kimi istifadə etmək üçün yaşadığı ev aparıb. Topaz idi Nərimanovda, girdim, seçmişdim ora, görmüşdüm elə. Girdim, eşlədim. Qapını açdım, içəri girib bir-bir televizorları daşıdım, 5 dənə televizor. 5 dənə televizoru götürdüm, aparanda da polislər tutdular. Nə ilə apardın o? Taksi ilə. Vətəndaşın oğurluq nəticəsində əldə etdiyi əşyaları tapılması istiqamətində yaşadığı ünvanda axtarış keçirilmiş və axtarış zamanında müvafiq oğurladığı əşyaların bir qismi aşkar edilərək tərəfimizdən götürülmüşdür. Bununla bağlı digər oğurlanmış əmlakların tapılması istiqamətində əməliyyat sınırlı tədbirlər davam etdirilir. Müstəntiq Elşən Zamanovun sözlərinə görə, hətta istintaq zamanı Elçin Hüseynovun törətdiyi sonuncu oğurluq hadisəsindən başqa dəfələrlə bu kimi silsilə oğurluq etdiyi də müəyyən edilib. İndi Elçin Hüseynov törətdiyi bu əməllərinə görə ömrünün bir neçə ilini dəmir barmaqlılar arxasında keçirməli olacaq. Unutmayaq ki, heç bir cinayət cəzasız qalmır. Rəşad Vəkiloğlu, Real Muğanlı, Space.